Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı Azərbaycanın işğaldan azad edilən ərazilərində minaların təmizlənməsi üçün 1 milyon Amerika Birləşmiş Ştatları dollar həcmində vəsait ayırıb. Bununla bağlı Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanovla BMT-nin İnkişaf Proqramının nümayəndəsi Alessandro Fracassetti arasında maliyyələşmə sənədi imzalanıb. Ayrılan vəsait mülki şəxslər yaşayan ərazilərdəki minaları və partlamamış hərbi sursatları təmizləmək üçün yaradılan qrupların təchizatına xərclənəcək. Nəticədə sözügedən ərazilərdə icmaların su mənbələrinə təhlükəsiz çıxışı təmin olunacaq. Evlər, məktəblər və sağlamlıq klinikaları tikmək mümkün olacaq. BMT-nin inkişaf proqramının rezident əlaqələndiricisi mina təmizləmə əməliyyatlarına dəstəyin davam etdiriləcəyini bildirib. Qeyd edək ki, 20 ildə ANAMA və BMT-nin inkişaf proqramı ilə əməkdaşlıq nəticəsində Azərbaycan ərazisi 806 mindən çox partlayıcı silahdan təmizlənib.